Hər kəsə salam. Bugün Yeni Yasamalda Əsəd Əhmədov küçəsi 19-da yerləşən Jysk mağazasına gəlmişik. Bildiyiniz kimi Jysk Skandinav brendidir və rahatlığı, keyfiyyəti və münasib qiymətləri ilə tanınır. Girişdə daxil olan kimi bu hazır dəst çox diqqətimizi çəkdi, çox gözəl görünürdü. Bunu da görən kimi ağlıma çox gözəl bir ideya gəldi. Burada ailəmə onu başa salıram. Əsnad bu kreslonu çox bəyəndi. Demək istəyir ki, yəni bəyənmişəm, bunu götürək. Bu arada hazırda Jysk mağazalarında bütün kateqoriyalar üzrə endirimlər mövcuddur. Mebellər, yorğan yastıqlar, döşəklər, gördüyünüz bütün kateqoriyalar üzrə bütün məhsullar hal-hazırda endirimdədir. Baxın, hətta yataqlar belə endirimdədir. Scandinavian Sleeping yazılıb üstündə. Həqiqətən o qədər rahat idilər ki, o qədər çeşid var idi ki, həqiqətən çox arada qaldıq. Yəni hamam aksesuarlarını çox bəyəndik. Aksesuarlara baxa-baxa artıq ağlımda bir dizayn əmələ gəlirdi. Həqiqətən çeşid bolluğuna görə də çox arada qalmışdıq. Biz seçimlərimizi elədik və son olaraq da bu divar dekorasiyasını çox bəyəndik. Həqiqətən mən burdan bu vazanı götürüb qaçıram. Siz də çeşid bolluğu, yüksək keyfiyyət və gözəl endirimlər axtarışındasınızsa bura gələ bilərsiniz. Hələlik.